Azərbaycan Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev və oğlu Heydər Əliyev Hərbi Hava Qüvvələrinin hərbi obyektlərində olub və silahlanmaya yeni qəbul edilən Akıncı hücum PUA-larının uçuşunu izləyiblər. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Prezident Müzəffər Ali Baş Komandan İlham Əliyevə raport verdi. Möhtərəm Prezident, Cənab Ali Baş Komandan, pilotsuz uçuşlar aparatı Akademiyası baxışa hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Sağ ol. Sağ ol. Prezident İlham Əliyev PUA Akademiyasında yaradılan şəraitlə tanış oldu. Zakir Həsənov və Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlçuq Bayraktar dövlətimizin başçısına akademiyada yaradılan şərait və pilotsuz uçuş aparatları barədə məlumat verdilər. Bildirildi ki, burada hərbi qulluqçuların hazırlığı üçün hər cür şərait yaradılıb. Akademiya müasir standartlara cavab verən bütün növ zəruri texnika və avadanlıqlarla təchiz olunub. Sonra Ali Başkomandan hərbi obyektdə müxtəlif tipli PUA üçün uçuş enməz olağına gəldi. Akıncı hücum PUA-sının havaya qalxmasını izlədikdən sonra idarəetmə məntəqəsinə gələn Prezident İlham Əliyev burada PUA-nın idarə olunmasını praktiki həyata keçirdi. Daha sonra Prezident İlham Əliyev angar kompleksinə baxış keçirdi. Angarlar müxtəlif tipli pilotsuz uçuş aparatları, eləcə də silahlanmaya yeni qəbul edilən akıncı hücum PUA-sı və digər aviasiya texniki vasitələrin saxlanılması üçün nəzərdə tutulub. Müzəffər Ali Başkomandan burada akıncı hücum PUA-sı və aviabombalar ilə də tanış oldu.
Azərbaycan prezidenti uçuş vasitəsinin üzərinə xatirə imzasını çəkdi.